Yəni əslində bu benzinin qiymətinin 2 manat olması, 92 markalı benzinin qiymətinin deyək ki arasındakı fərqin 2 dəfəyə qədər artması deməkdir və bu deməkdir ki yaxın zamanlarda yəqin ki Azərbaycan cəmiyyəti artıq bu yeni qiymətlərə öyrəşəndən sonra 95-98-in yeni qiymətlərindən söhbət gedib 92 və digər deyək ki dizel yanacağında qiymətinin bağlaşması ilə yüzbəyüz qalacaq. Bu artım digər sahələrdə də özünü biruzə verəcək. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Açıq Söz proqramında iqtisadçı Quba Dibadoğlu bildirib. O, əlavə edir ki, bir müddət sonra Aİ-92 və dizel yanacaqlarında da qiymət artımı müşahidə oluna bilər. Qeyd edir ki, nəqliyyatda gediş haqqılarında artırılması gözlənilir. Buna yük daşıma və digər tariflər də aid olacaq. Ətraflı müsahibəni izləyək. Hətta İlham Əliyev belə bir anonsla verdi ki, neftin büdcədəki qiymətini biz düzgün müəyyənləşdirməliyik. Yəni ki, qiymətlərin ucuzlaşmasına büdcəni hazırlamalıyıq. Belə bir anons da deyib. Əslində gözlənilirdi, çünki dünyada həqiqətən qiymətlərin bahalaşması və digər səbəblərdən həm də enerjiyə tələbat aşağı düşübdü və istehlak azalıbdı və bu özü də böhrana qabağı bir vəziyyəti xarakterizə edir. Belə olan halda Azərbaycan da götürdü, benzini bahalaşdırdı. Özdəki 95 benzini 25% bildiyiniz ki, 1 manat 60 qəpikdən 2 manata artırdılar. Eyni zamanda 98 benzin də 2 manat 30 qəpiyə satılır. Yəni əslində bu benzinin qiymətinin 2 manat olması, 92 markalı benzinin qiymətinin deyək ki, arasındakı fərqin 2 dəfəyə qədər artması deməkdir və bu deməkdir ki, yaxın zamanlarda yəqin ki Azərbaycan cəmiyyəti artıq bu yeni qiymətlərə öyrəşəndən sonra 95-98-in yeni qiymətlərindən söhbət gedib 92 və digər deyək ki dizel yanacağında qiymətinin bağlaşması ilə yüzbəyüz qalacaq. Çünki o fərqi böyük göstərəcəklər ki, bu qədər fərq bizə problem yaradır. Daha çox 92 benzinə tələbat artırır və biz də bu tələbatı ödəyə bilmirik. Ona görə məcbur qiyməti bağlaşdırmaq. Mənə elə gəlir ki, bu həm də 92 benzinin və eyni zamanda dizel yanacağının qiymətinin bağlaşmasına hazırlıqdır. Sadəcə olaraq bir müddətdən sonra indi yox, çünki indi hələ əhalini 95-98-in qiymət bağlaşmasına hazırlamaq lazımdır. Növbəti mərhələdə 92 markalı dizel yanacağının qiymətinin bağlaşması gözlənilir. Ondan sonra isə bir mənalı şəkildə nəqliyyatda gediş haqqı artırılacaq. Təbii ki, bu qiymət bağlaşması sürədə daşınmaların həm də tariflərin artırılması deməkdir və o deməkdir ki, bütün sektorlara təsir göstərəcək, görülmədən də kənd təsərrüfat sektoruna, xüsusilə də dizel yanacağının qiymətinin bağlaşması. Onsuz da yeni mövsümdə kənd təsərrüfatı məhsulları yeni qiymətlə təqdim olunur, o cümlədə taxıl məhsulları da bahalaşıbdır. Ətin qiyməti indi ola bilər ki, yayda daha çox qoyun ətinə tələbat var, qoyun ətinin qiymətinin bağlaşması istənilən halda o da elə benzində olduğu kimi mal ətində qiymətini çəkib özü ilə aparacaq. Çünki onlar arasında həmişə fərq sabit qalır, yəni dəyişmir. Və bu baxımdan demək istəyirəm ki, ətin qiymətinin də bağlaşması qaçılmazdır. Yəqin ki, müəyyən dövrdən sonra biz ətin qiymətinin daha ciddi bağlaşması ilə üzbəyüz qalacaq. Və digər sektorlarda qiymət bağlaşması qaçılmazdır.